Qarabağda yeni avtomobil yolu inşa ediləcək. Qarabağda uzun fasilədən sonra yeni avtomobil yolu inşa ediləcək. Turazor xəbər verir ki, bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi məlumat yayıb. Məlumatda deyilir ki, ötən gün Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva işğaldan azad edilmiş Füzuli və Cəbrayıl rayonlarında, o cümlədən Füzuli və Cəbrayıl şəhərlərində olurlar.